Belə hamısını burub düzürəm qaba. Məndə 12 ədəd alındı. Baxın belə artıq şirniyyatımız hazırdır. Siz də hazırlayın. Nuş olsun sizə də. Kanalıma abunə olmağı, like qoymağı, komment yazmağı unutmayın. Dəstəyinizə görə çox sağ olun. Sağ olun.